açmalısı dua. Boğazını çöldə ox kəsib zən layla. Boğazını çöldə ox kəsib zən layla. Qumatinə əlqani axıb süzər layla. Xeymələrdə salmışam ha. Xeymələrdə salmışam hay, teşnələr dilsiz balam var. Hayrubabin altı aylıq, oxlanan qurban ilayla. Vay, əli layla, əli layla, əli layla. Əli saxla, əli saxla. Həmin ələn, əzizin məhəbbəti nədir? Qəşəh qulaqas, bir dəfə mən deyim. Əgər deyə bilsin, hifz edə bilsin, siz də buyurun, olmasa tək özüm oxuyalım, sinə vurcuq. Boğazını çöbə ox, kəsib zən laylay. Boğazını çöbə ox, kəsib zən laylay. Qumatinə əlqani, axıb süzən layla. Xeymələrdə salmışam ha, teşnələr dilsiz balazma. Hayrubabin altı aylıq, oxlanan qurban layla. Vay, əli əli layla gözəlim. Əli əli layla gözəlim. Əli əli layla. Vay, əli əli layla gözəlim. Əli əli layla gözəlim. Əli əli layla. Boğazını çöbə ox, kəsib zən layla. Boğazını çöbə ox, kəsib zən layla. Qumasinə əlqani, axıb süzən layla. Xeymələrdə salmışam ha, teşnələr dilsiz balamma. Hayrubabin altı aylıq, oxlanan qurban layla. Vay, əli əli layla gözəlim. Əli əli layla gözəlim. Əli əli layla. Vay, əli əli layla gözəlim. Əli əli layla. Əli əli layla. Anon rubabi bu gel getirdi Afganım. Anon rubabi bu gel getirdi Afganım. Ali yürek bakışında bakur yana yana. Maşallah. Maşallah. Kurban olayım. Şadi biş mən əzmən qolu birdə ta ölüncə bəzərin su iş mən əzmən. Əli əli layla gözəlim. Əli əli layla gözəlim. Əli əli layla. Əli əli layla. Əli əli layla gözəlim. Əli əli layla. Xeymədən ayrıldın babam qucağində. Xeymədən ayrıldın babam qucağində. Yana yana ağlardı, yana yana ağlardı o qəmli çağində. Gəh bunu səslənərdin canla bətşan oğlum eyvah.
که بنو ای اخ شیادم بی کمک مظلوم آقام و با هلی هلی لای لای جزالیم هلی هلی لای لای جزالیم هلی هلی لای لای بیدا با هلی هلی لای جزالیم هلی هلی لای لای الله اکبر سینابر سینابر هلی هلی لای لای جزالیم هلی هلی لای لای جزالیم هلی هلی لای لای کشتی گتریلا چش هلی هلی لای لای جزالیم چش چش Hacı icazə verir, bir dənə də bıraq, bir dənə də sinə bıraq, ondan gəl teşti, qurbanım sən teşti. Su qolu verdi, aldı, babon səni mənə. Su qolu verdi, aldı, babon səni mənə. Məli sənə ox verdi, bu rəhmisiz düşmən. So-
Çək. Zı başladım. Çək. Yox, sən çək. Haqlı sən gəlməyəsən. Əli, amalı ver mənə, amalı ver mənə. Qurban olum sizə. Təşrif gətirin bura. Əli. Gəlin bura başladırım. Gəlin bura. Axırı məclis deyil. Bilmiyəm hacı bu soğuk ardan gəlir. Çeş. Ağa bir put toxusun inşallah. Altı aydır məni raqib eləmişdiniz və qəlbdə qüssə olan vəqdə baxardım gözüvə gecə hayda qalıbsa nənə qurban gözüvə itiribsən məni İtiribsən məni olma yerimi bilməyirsən Ya görəysən ki, gələn nüx deyəbim gəlməyirsən Əvvəl cilayə elədi, sola gör nədir Həxli sən gəlməyirsən Həxli sən Həxlisən gəlməyəsən, çün səni xoş saxlamadım Kur olunca gərək ağlaydım ağır, ağlamadım Əlimi bağladım əmma, yaramı bağlamadım Bala zələnənəm qurban bala Zələnənəm qurban Bir dənə mərhumun zəvrin burada ətiqəsi var Onu oxuyum görüm alaysuz Çün çox ağlayıbsuz ona görə deyəm Rəzəcəm çox ağlayıbsuz Qurban olum sizə Neçə yüzdə teşküzarilər var Tehranda Amma siz ehsas edəm xəstəci napəzirsiniz Hələ bizim qabaqda ağlamalı günlərimiz var Ha başladım Həli yolun özüzdə. Əli, ürəyə qah edər insan qəzabı qədərə. Qahən görəsən bir şey ürəyə və qoyuldu, sonra başlayacaq. Bu ittifak hətmən düşür. Xanım Rubab onu buyuruyor. Ürəyə qah edər insan qəzabı qədərə. Mən bilirdim, zəhmətim gedər axır hədərə. Niyə? Hardan bilirdin xanım? Mən bilirdim, zəhmətim gedər axır hədərə. Buna görə, ələ yaqından öpəndə sönərdi ürəyim. Kül boğazından öpəndə dönər dilim Nə qəd bu zəminə doğuzam Söz var deyəm, gölüm istəymədisin axırdı Mədinədə bir zəmanı yoldu Əyləşərdi həmişə gün qabağınca Həyətdə, Allahu Əkbər. Xanım Zeynəb nə qəd buyurardı? Xanım Zeynəb nə qədə buyurardı ki, Rubab və həyətdə nə eləşirsən, gün qabağında nə? Ləvvəqə bunu deyərdi mənim balam gün qabağında. Qabağında.
Bir günə yəddə iləşmişdi, gürdü qapı döldü. Allahu Ekber. Kənizlər izləydi qaça qapıya, bir icazə verin, mən gedim qapıya. Qapı döyən kimsə, gürdü səs gəlir, rübabın qardaşları yox. Gürdü həcə, öz qardaşları deyə gəlir. Gördü qardaşlarının səsidir. Sönə sönə qabını açdı. Çox sönə idi, amma onlar rubabı gördülər, tutuldular. Nə dedilər? Dedilər kəniz. Biz uzaq yoldan gəlmişik bacımızı görə. Gölümüz istəydi qapı döyəndə, bacımız bizə qapını yazır. Dedi mənə kəniz deyirsiniz, düzdür kənizəm, amma nə hər kənizlərim kənizlərim. Kənizəm, amma nə hər kənizin tayı. Xiyal eyləməyiniz siz kiməm, bu evdə kənizəm.